Deməli, dəyərli yoldaşlar, əziz dostlar, bugün 2024-cü il oktyabr ayının 3-ündə bax, ekranda gördüyümüz Qarabağın Xocavənd rayonunun Qaradağlı kəndindən olan əslən bizim hörmətli insan gözəl ziyalımız Qızbəs Qaradağlının dəvəti ilə mən Bakıxanov qəsəbəsində yerləşən gənclər evində keçirilmiş Azərbaycan Vətən Müharibəsi şəhidi, vətən uğrunda canından keçmiş Əli Heydərov Vaqif oğlunun bugünkü tarixdə şəhadətə uzalmasıyla bağlı olan tədbirində ürəkdən yaxından iştirak elədim. İndi onun yanında kimi görürük? Sevda İbrahimli. Kimdir Sevda İbrahimli? Sevda İbrahimli tədbirində də iştirak etdiyim kimi vətən müharibəsi qəhrəmanı Polad Həşimovun barəsində yazdığı həm də bütün şəhidlərə yazdığı Ölməz Qəhrəmanlar kitabının müəllifidir. Onun kitabının çox gözəl təqdimatı oldu. Özümü reklam eləmək istəmirəm. Əsas yazısı reklam olmalıdır. Yazısı reklam olmaq əvəzinə bəzən o insanlar özlərini göstərir, amma yazısının qələmini biz göstərməliyik. Belə, xanımlar, var olun. Yaşasın Azərbaycan qadınları, yaşasın Azərbaycan ziyalı qadınları ki, əlinizə qələm tutursunuz. Bax, bu xanım, siz şairə deyilsiniz. Şairə olmasanız da sizin fəaliyyətiniz göz qabağındadır. Təşkilatınız, təşkil etdiyiniz işlər göz qabağındadır. Həm də ictimai işlə məşğulsunuz. İstəyərdim özünüz deyəsiniz. O ictimai təşkilatın adını deyin, mən bilirəm. İstəyirəm özünüz deyəsiniz. Buyurun. Təşkilatımızın adı Şəhid Qazi və Gənc İdmançılara Dəstək Könüllülər İctimai Birliyi. Əla. Mən Şirinov Qızbəz. Aha, bəli. İmran qızı. Bəli. Özüm də şəhid qızıyam. Bəli. Bayaq mən onu istədim deyim, indi tamaşaçılardan kimsə bunu görə bilər. Xanımın özü də müharibədən çox əziyyət çəkən bir ailənin qızıdır. Onun özünlə danışdığıma görə qohum əqrabaları içərisində şəhid olanlar var və qətliam qurbanlarıdır onlar. Düşmənlər tərəfdən Qaradağlı faciəsində günahsız qurbanlardılar. Xanımın atası da orada dünyasını dəyişib, o faciənin qurbanıdır və mənə çox pis təsir edir bu və bəli, bəli, bəli. Belə. Dostlar, nə deyim? Xanımın sinəsində nə görürük? Bəli, bugün tədbirinə toplaşdığımız deməli, şəhidin görürsünüz, döş nişanıdır xanım onu sinəsinə vurub. Bax, indi həmin şəhidin iri fotosunu vətən sevən, mən həmişə ona vətənpərvər şair deyirəm, Sevda İbrahimli əlində tutub, görürük onu belə. Mənə aid sözünüz, qulluğunuz, tapşırığınız nə qədərdir? Sözünüz yoxdur ki? Çox sağ olun, var olun. Tədbiri belə mühtəşəm apardığınız üçün sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Sizin haradasa bütün o çıxışlarınız həqiqətən tədbirə layiqdir, müəllim. Çox sağ olun. Təşəkkür edirəm. Belə bir tədbirlərdə iştirak edirsiniz. Minnətdarım. Və mənim vətənə sevdalılar, ölməz qəhrəmanlar, əfsanəyə döndülər. Bu dəqiqə hal-hazırda çapa hazırdır. Çapa hazırdır, aha. Bəli, bəli. Ondan sonra hər rəhdə bir ocaq kitabım inşallah ondan sonra gələcək. Gələcək. Yəqin ki, bu çapa hazırlanan kitabların təqdimatı olanda, yəqin ki, qapı yenə mənim bizim açıqdır, mən gələrəm ora. Əfsanəyə döndülər kitabı sırf saylan şəhidlərimizə. Saylan şəhidlərimizə. Bəli, aha. 74, onun 44 günün savaşında 70 şəhidi var. Hı. Amma ondan əlavə də şəhidlər salmışam deyə 74 şəhid var həmin kitabda. İnşallah. Saylan rayon sakinlərindən bəli. Azərbaycan şəhidləri. Bəli, bəli, bəli. Bəli, bəli. Amma hər rəhdə bir ocaq kitabında Azərbaycanın hər bir bölgəsindən inşallah yer yer tutacaq. Allahın izni ilə yəqin ki, yaxşı olar. Ya, bəli, bəli, yaxşı olar. Belə. Mən də Cəbrəl müəllim, sizə öz təşəkkürümü bildirirəm. Dərin minnətdarlığımı bildirirəm ki, məni qırmadınız. Çox sağ olun. Mənim təklifimi qəbul elədiniz. Minnətdaram. Mənimlə borcumdur. Bir səhnəni bölüşdük. Çox sağ olun. Amma bütün yük hamısı sizin boynunuza düşdü. Mən borcum. Bir müharibə veteran olaraq, bir hərbiçi olaraq, mən təzdəndən də yenə də hərbiyə verdiyim o ürəyimdən keçən qiyməti. Bəli, o qiyməti. Sözləri. Hə, burada da istədim onu göstərim. Burada da istədiniz ki, orada göstərəsiniz. Allah sizdən razı olsun.
Mən bilirəm ki, bizim şəhidlərimiz ölməyib, bizim şəhidlərimiz bizim daimi qəlbimizdə yaşayır. Bir xanımın çıxışına qulaq astım, o xanım orada deyir ki, şəhidlərimizin ata-anası ölərsə, bu şəhidləri kimlər yada salacaq? Bə. Mən o xanıma xatırlatmaq istəyirəm. Xanım, birinci səfərdə mən o xanımı görürdüm. Aha. Amma xanım, sizin dediyiniz sözlər yanlış sözlərdir. Bəhə. Əgər şəhidlərin atası, anası Allah bu günlərimi salamatdılar. Allah hər birisinə can sağlığı versin, bəli, uzun ömürlər versin. Bəli. O şəhidlərin atası, anası dünyada, kim bu dünyada qalır ki? Şəhidlərin atası, anası dünyasından köçərsə, bəli, onun xalqı, Azərbaycan xalqı yadırqayacaq. Azərbaycan güzel xalqının, Azərbaycan evlatlarının, gələcək nəsillərin xatırlayacaq. Onların evlatlarının beynində, ürəyində yaşadacaqlar o şəhidlərimizi. Şəhidlərimizin ruhu şad olsun. Sizin fəaliyyətinizlə də, siz fəaliyyət göstərdikcə bu lentlərdə qalır və bax belə tədbirlər gələcək nəsillərə aşılanacaq, gələcək nəsillərə bildiriləcək, gələcək nəsillərin o psixoloji deyirlərdir, o beyinlərinə həkk olunacaq ki, bizim Qarabağda nə 44 günlük olsun, birinci Qarabağ müharibəsi olsun. Birinci, ikinci deyə bir şey yoxdur. Bəl. Amma birinci, ikinci belə adlandırırıq ki, 92-93 seçilsin deyə, seçilsin deyə adlandırırıq. Şəhid seçilməsin, ha? Müharibənin özünü seçilir. Müharibənin özünü. Şəhid şəhiddir. Birinci Qarabağ olsun, istəyir, ikinci Qarabağ olsun. Bəl. Yəni bunlar şəhidimiz şəhidimizdir. Bizim ən böyük hörmətimiz də şəhid analarınadır. Çünki o qəhrəmanları bu dünyaya gətirəndə bizim şəhid analarımızdır. Şəhid analarımızı var olsun. Var olsun şəhid analarımızı. Bəli, var olsun şəhid anaları. Şəhid anaları. Çox şad oldum ki, biri də, bəli, bizim şəhid analarımızın biri də mənim solumda duran, sinəmdə daşıdığım şəhidimiz Əli anasıdır. Mən indi sözü verim şəhid anamıza. O da öz ürək sözünü bugünkü tədbirimiz haqqında danışsın və bugünkü tədbirimizdə necə oldu öz ürək sözlərini desin. Əlinizi verin bura. Çox şad oldum ki, bayaqdan sizi axtarırdım, bu lentə mən çəkim. Nə yaxşı ki, siz yaxınlaşdınız, hörmətli şəhid anası. Bəli. Əli Heydarov Vaqif oğlunun anası, yoldaşlar, ekranda gördüyünüz həmin bax bu Gülbəniz Heydarovadır ki, o bu tədbiri, bu günləri keçirtdi ayın üçündə. Deməli, şəhidin şəhadətə, Əli Heydarovun şəhadətə qalxdığı günün il dönümüdür. Düzdür mü? Hə, indi xanımın dediyi kimi sözləriniz var mı deməyə? Söz demək istəyirsiniz, buyurun. Allah bütün şəhidlərə rəhmət eləsin, ən birinci məqamları uc olsun. Mən bütün təşkilatçılardan, özümün yanında olanlardan, sizin kimilərdən çox razıyam. Mən heç bu qədərini gözləmirdim ki, belə möhtəşəm olar. Çox sağ olun. Allah Qızbəz xanıma, Səbuhiyə, sizə Allah kömək olsun ki, var olun ki, belə gözəl bir tədbir hazırlayıbsınız. Bizim Sevda xanım da Əliyə bir kitab bəstələyib, Əlinin şeirləri. Çox təşəkkür edirəm. Tədbirdə iştirak eləyən hər birinə öz təşəkkürümü bildirirəm. O qədər şad oldum ki, mən ora gətirilən nurlanı, coşqunu, yəni bunların heç birindən mənim xəbərim yoxdur. Bizim Qızbəz xanım bunları hamısını Səbuhi ilə bir yerdə təşkil eləyib. Mən bugün özümü elə təsvir elədim ki, elə bildim ki, darıxmadız. Elə bildim ki, darıxmadız. Əlinin toyudur. Siz kövrələndə mən dözə bilmədim, ha. Oxuyan vaxtı mən o bir siz kövrələndə mən özüm saxlayamadım, məcbur oldum, postu qoyub yanınıza gəldim. İstədim ki, Əlinin toyu oldu elə bu gün. Mən onu təsvir elədim özümdə. Ay ay ay. Buna bax. Yəni mənim çox arzularım var idi. Başa düşdüm. Hə, bu planlarım var idi. Yəni Əli mənim tək yeganə oğlumdan görəsən. Mənim yeganə bir oğlum var. İnşallah bir dənə bir qız evladı da var. Aha. İnşallah ki, o xeyirişi qız evladını İnşallah görər. Amin, amin, amin. İnşallah sənə ana səbir versin. Amin, amin, amin. Amma çox xoşuma gəldi. Şəhid ailələrinə səbir Ama, gözüm versin. Bəli, amin, amin. Amma çox xoşuma gəldi. Xanım məndən telefonda danışırdı tədbirlə bağlı. Xanımda bilirsiniz, mən telefonda danışanda qürur, dözümlülük, səbir, qətiyyən ağlamırdı. Sadəcə bugünkü fraza onu ağlatdı, mən dözə bilməyib onun yanına gəlmişim. Mənim yeganə bir oğlum var. Təbii, anadır. Yəni mənim bir oğlum da olsa, çağırsalar müharibəyə yenə də mən yollayardım. Çünki biz vətənimizi, torpağımızı sevirik. Əlinin acısı mənə nə qədər ağır olsa da, qüruru acısından çoxdur. Mən başımı dik tuturam, çünki mənim elə bir qəhrəman oğlum var. Mən oğlumdan fəxr eləyirəm. Dövlətim sağ olsun, Azərbaycanım sağ olsun.
var idi getdi. Eşitdiniz nə dedi? Sınmıram ha deyir. Olsa yenə verərdim, eşq olsun. Mən oğlumdan fəxr eləyirəm. Eşq olsun, sözlər məni həqiqətən qürurlandırdı bir hərbiçi olaraq. Bayrağa biçilib, bayrağa biçilib, torpağa əkildilər. Bəli. Mələklər ruhunda göylərə çəkildilər. Bəli. Bizim igid oğullar. Artıq niyə getdiniz, gəlmədiniz, yemək yemişəm. Qəhər qoymur. Olan şeydir. Olan bu, bunu mən başa düşməliyəm. Bu bir his. Sağ olun. Belə sağ olun. Bugünkü günə görə də özlərin təşəkkürümü bildirirəm Cəbrayıl müəllim sizə. Çox sağ olun. Allah sağ olun. Sizlər razı olsun. Var olun. Nə yaxşı ki sizi kimi həvəskar deyimmi, yoxsa valla həvəskardan da ötə siz jurnalist deyərdim. Təşəkkür edirəm. Şair deyərdim. Hay Allahım, minnətdarım. Yəni, dahi bir insansınız. Çox sağ olun, çox sağ olun. Mənim üçün dahi bir insansınız. Sizə özlərin təşəkkürümü deyirəm. Mən sağ olun. Ki, vətənini sevənlər, vətən sevənlər şəhidləri unutmayacaq, unutulmazdırlar. Unutmayacaq, unutmayacaq, heç vaxt. Heç vaxt unutmayacaq. Azərbaycan xalqı var, şəhidlərimiz yaşayacaq. Əlbəttə yaşayacaq. Belə. Sağ olun. Sağ olun.